Talış deyə biri yazır ki, necə yəni Məscidül Əqsa olmayıb? Dostum, Məscidül Əqsa adlandırılan yer indinin özündə də həmin o yer, bir dəqiqə mən sizə göstərim. Çünki özüm oraya getmişəm qardaş. Orada getdiyimə görə, bildiyimə görə sizə deyirəm. Düşəcəyim. Baxın. Yəqin görünür. Bax bu yer həmin o qızılı qübbə olan məscidin adı Qubbətus Saxradır. Sonra indi görüm o bir məscid orada varmı? Orada bir dənə də balaca bir məscid var. Görüm indi onu da göstərəcəm. Onun adına da Məscidül Qiblə deyirlər. Hə, tapdım. Baxın dostlar. Bunun adına da Məscidül Qiblə deyirlər. Həmin o torpaq yerinin, bu iki məscidin olduğu yeri sonralar sadəcə Qurani-Kərimdə 17-ci surə olan İsra surəsinin 1-ci ayəsində bəhs edilən Subhanəllazi əsra bi abdihi minəl məscidil hərami ilə məscidil aqsa deyilən Məscidül Əqsa olduğunu iddia edibdilər. Sonra da güya Peyğəmbər Buraq atına minib oraya gedibmiş. Buraq da bərq sözündən gəlir. Şimşək, ildırımla əlaqəli bir ifadədir. Bununla bağlı bir rəvayətlər ortaya çıxarıbdılar. Amma Quranda bildirilən Məscidül Aqsa deyilən məscid, Aqsa ən uzaq deməkdir. Məsələn, biri var uzaq, bir də var Aqsa, daha uzaq. Yəni, elə bir məscid dediyimiz konkret bir yer deyildi. Çünki Peyğəmbərin yaşadığı dövrdə məscid anlayışı bizim indiki gördüyümüz bu 4 divarlardan ibarət bir məscid anlayışı deyildi. Məsələn, niyə? Çünki Kəbəni görüb insanlar, Kəbə var idi. Mədinədəki Məscid-ü Nəbəviyyə deyilən məsələ belə balaca bir yer idi, sonradan tikilmişdi və ətrafında da Peyğəmbər yaşayırdı. Peyğəmbərin evinin qapısı dərhal ora açılırdı. Yəni, belə bir məscidlər, dediyimiz həmin o Qubbətus Saxra belə 10 illərlə sonra tikildi. Ona görə deyirəm bunu.